Naxçıvan şəhərinin Əliyabad qəsəbəsində rəqəmsal ödəniş xidmətlərinin tətbiqi və nağdsız hesablaşmalarla bağlı maarifləndirici görüş keçirilib. Bildirilib ki, 2019-2022-ci illərdə Naxçıvan Muxtar Respublikasında rəqəmsal ödəniş xidmətlərinin tətbiqinin və nağdsız hesablaşmaların genişləndirilməsi üzrə proqramın icrası nəticəsində Muxtar Respublikada nağdsız dövriyyə günbəgün artır. Bu sahədə fəallıq göstərən şəxslərin daha da həvəsləndirilməsi, bu yolla nağdsız əməliyyatların genişləndirilməsi və bu sahədə kütləviliyin artırılması məqsədi ilə keçirilən 16 stimullaşdırıcı tirajda 4733 vətəndaşa 290 min manat dəyərində müxtəlif hədiyyələr təqdim edilib. Görüşdə iştirakçıları maraqlandıran suallar cavablandırılıb və maarifləndirici buletlər təqdim edilib.